masanın altındakı mangalın içine köz qoyardılar. Hava soyuq olanda onun ətrafına toplanıb isinirdilər. Aşar daşı deyilən bir daş olur. O daşı tapıb çəksəz, bütün bina uçar. Amma 20 ildir mən ona baxıram, hələ bir dəfə mənə narkın eləmir. Bu mənzərəni görmək üçün bu qədər pələkanı çıxmağa dəyərdi. Uşaq suyu bıraxandan sonra bəyək o ölü göl kimi qalıb. Burada 60 naatımız var. 60? Mənim. Bakı gündəliyinə... Bu an ətrafa baxdım. Başımdakı papaq, əynimdəki qeyim tanımadığım bir yer. Dərhal bu köhnə evi tərk elədim. Otaqdan çölə çıxanda isə mən bir sehirli aləmdə olduğumu düşündüm. Sanki mən 15-ci əsrdəydim. Köhnə evlər, tarixi abidələr və əsrarəngiz qala. Özümü tarixi bir xan kimi hiss eləyirdim. Bircə vəzirlərim çatmırdı. Lap sehirli xalat filmindəki kimi. Amma mən Ayravani Çandrika demək istəmirdim. Qorxurdum burdan yox olam. Elə bunu düşünürdüm ki, bu an əməkdaşlarımızın səsinə yuxudan oyandım. Sən demə, mən yuxu görürmüşəm. Bu yuxu idi. Amma yuxuda da qədim Bakını görməyin bir ləzzəti var. Və yeri gəlmişkən, deyim ki, qədim Bakını görmək istəyirsinizsə yatmağa ehtiyac yoxdur. Yuxu görmək lazım deyil. Sadəcə olaraq Bakının qala kəndinə gəlmək yetər. Bakı gündəliyində tarixi məkanların olduğu yerə tez-tez getmişik. Amma indi gedəcəyimiz məkan fərqlidir. Fərqi ondadır ki, onlar ayrı yerlərdə yox, bir yerdə cəmləşib. Xatırladım ki, gedəcəyimiz məskən mərkəzdən 35-40 kilometr uzaqda yerləşdiyindən hazırlaşıb gedirdik. Amma kəndə daxil olarkən xoşlamadığım bir hal ilə rastlaşdım. Bu nə idi? İndi sizə danışacağam. Gəzirik, dincəlirik, gözəl yerləri görürük, zövq alırıq, şəkil çəkdiririk. Bəzən isti olanda su alıb içirik, amma içdiyimiz suyun qabını zibil vedrəsinə atmağa ərinirik. Yadınızdadır 28 may metrosunun qarşısındakı keçid. Orada hər şey qatma qarışıq idi. Kim hardan istəyirdi, necə istəyirdi, yolu keçirdi. Amma işıqfor qoydular, nəzarət eləməyə başladılar, cərimə eləməyə başladılar. Və ondan sonra artıq hamı işıqforu gözləyir. İndi lazımdır ki, zibili atmaq üçün də sizi cərimə eləsinlər. Və ola bilsin ki, sizin zibil qabına atdığınız zibil gələcəkdə bir sənət əsəri olsun. İnanmırsınız? Gəlin göstərim. Və budur, gəlib çatdım dediyim məkana. Bura tullantılardan sənət əsəri yaradılan muzeydir. İçəri daxil olarkən artıq üzümdə təbəssüm yaranmışdı. İnsanların adi əşi at getsin zibilliyə dediyi əşyalardan burada sənət əsərləri yaradılmışdı. Biri digərindən maraqlı. Bir də baxdım ki, çəkiliş heyəti kamera arxasında deyil, hərə bir mərtəbədədir. Hazırlanan gözəllikləri seyr etməyə çıxmışdılar. Mən də bir-bir mərtəbələri gəzdim. Burada plastik su qablarından insan və ya robot. Sınıq klaviatura düymələrindən isə dünya hazırlanmışdı. Saysız hesabsız, əl işləri ilə tanış oldum. Möhtəşəm idi, amma bir yaradıcılıq da gördüm. Bax, onu görəndə sevindim. Niyə? Gördüyünüz bu heykəl süngərdən hazırlanıb. Bura mütləq övladlarınızı gətirin. İmkan verin görsünlər ki, adi əşyalardan da gözəllik yaratmaq olar. Tək ki, ürəkdən bunu istəyəsən. Masanın altındakı mangalın içinə köz qoyardılar. Hava soyuq olanda onun ətrafına toplanıb isinirdilər. Aşar daşı deyilən bir daş olur. O daşı tapıb çəksəz, bütün bina uçar. Amma 20 ildir mən ona baxıram, hələ bir dəfə mənə narkın eləmir. Bu mənzərəni görmək üçün bu qədər pələkanı çıxmağa dəyərdi. Uşaq suyu bıraxandan sonra bəyək o ölü göl kimi qalıb. Burada 60 naatımız var. 60? Mənim. Və mən qala kəndinin ən vacib hissəsinə yaxınlaşdım. Bu, tarixi ilə seçilən, mənim yuxularımda canlandırdığım, amma reallıqda ondan da gözəl olan Qala Etnografiya Muzeyindəyəm.
2008-ci ildə Heydər Əliyev Fondu Qala Dövlət Tarix Etnografiya Qoruğunun ərazisindəki abidələrin qorunması məqsədi ilə açıq səma altında Qala Arxeoloji Etnografik Muzey Kompleksi yaradıb. 2008-ci il oktyabrın 10-da Prezident İlham Əliyev və xanımı Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyeva muzey kompleksinin açılışında iştirak ediblər. Ümumiyyətlə, Mehriban xanımın diqqəti və qayğısı sayəsində Qala kəndi çox inkişaf etmiş və ən əsası da turistlərin axın yerinə çevrilmişdi. Biz Qala kəndində olanda ən çox həyəcanlanan, sanki bizi qonaq çağıran rejissorumuz Bəhruz Əliyev, orada baxarıq, burada baxın deyə özünü vermişdi qabağa. Axı o da əslən qalalıdır. Biz gəlib çatdıq Qala Arxeoloji Etnografik Muzey Kompleksinə. Bura giriş böyüklər üçün 3 manat, uşaqlar üçün 50 qəpik, xaricilər üçün isə 6 manatdır. Nəzərə alsaq ki, bu cür yerlər xaricdə daha bahadır, hesab edirəm ki, bura gəlib dəymək olar. Salam əleyküm. Mən bilet alıb içəri daxil oldum. Bir zaman Qala Ramana ərazisini mənə xatırlatdı. Nə xatırlatdı? Təbii ki, girişdə qoyulan qaval ilə. Yadınızdadırsa, orada da öz möhtəşəm ifamı işə saldım. Amma bu fonda gedən ifa mənim ifam deyil. Montajora təşəkkür eləyək. 5000 illik tarixi bir yerə gəlmiş isə, buradakı abidələr haqqında məlumat əldə eləmək üçün mütləq mənə bələdçi lazımdır. Amma bir şey də var ki, onu məhz Qala qoruğunda sınamaq istəyirəm. Nədir, onu heç bizim çəkiliş qrupumuzda bilmir, birazdan sizə göstərəcəm. Hər zaman müsahibə aldığım insanların dediklərinə diqqətlə qulaq asıram. Amma bu dəfə diqqətim daha çox olacaq. Səbəbini birazdan biləcəksiniz. Heydər Əliyev Fondu və şəxsən Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Milli Elmlər Akademiyasının Arxeologiya İnstitutunun ekspedisiyası burada qazıntılar aparıb və bu qazıntılarda Tunc dövrünə aid əşyalar tapılıb. 2008-ci ildə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın şəxsi təşəbbüsü ilə burada Qala Tarixi Etnografik Qoruğu açıq səma altında fəaliyyətə başlayıb. Müsahibədən əvvəl sizə demişdim ki, mən özümü sınamaq istəyirəm. Amma nədə? Gəldik o məqama, bələdçi. Dediklərinin hamısını yadımda saxladım. Çünki birazdan mən özüm bələdçi olacam. Bura gələn insanları bu yer haqqında məlumatlandıracam. Çox maraqlıdır ki, 5000 il tarixi olan bir muzey haqqında, qoruq haqqında ətraflı məlumatı sizdən eşitmək istəyirəm. Əvvəla bunu qeyd etmək istəyirəm ki, 1988-ci ildə Qala kəndi qoruq elan olunub və Qala kəndində 228 abidə qorunub saxlanılmaqdadır. Bu abidələrimiz həm arxeoloji, həm də memarlıq abidələridir. Burada bir çox sayda qayaüstü təsvirlərə də siz rast gələ bilərsiniz. Muzeyə girdiyinizdə artıq onları gördünüz və onların da həmçinin 5000 ilə yaxın tarixi var və sözünüzü kəsirəm, amma bu sualı verməliyəm. Bu qaya rəsimlərindən Qobustandakıların eyniliyi var, yoxsa fərqli-fərqlidirlər? Bəli, oxşar cəhətləri də var, amma fərqlilikləri də var. Bunların işləmə texnikası fərqlidir. Bir sıra ritual səhnələr var ki, onlar da dini ayinlər. Onlar da hansılar ki təsvir olunub qayaüstü təsvirlərdə, onlar da fərqlənirlər. Amma oxşar cəhətləri də təbii ki var, çünki eyni ərazini əhatə edirlər. Yəni, mədəniyyətləri fərqli olub? Mədəniyyətləri fərqli olub deməyək, çünki eyni bölgənin əhatəsidir. Onların texnikası daha qədimdir. Çünki Qobustan daha qədimdir. Hal-hazırda isə biz Duluşçu həyətinə girdik. 2008-ci ildə kəndin qədim hissəsində Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə muzey kompleksi yaradıldı və Arxeoloji Etnografik Muzey Kompleksi ilk açıq səma altında muzey kompleksi idi ki, burada interaktiv sənətkarlıq nümunələri nümayiş olunurdu. Duluşçu həyəti, bəli, bizim orta əsrlərə aid edilən həyətlərdəndir. Gördüyünüz bu həyəti çox gözəl bir ağac bəzəyir. Ümumiyyətlə, Qala kəndində həyətlər balaca olardı və əkin sahələri, kənddən kənarda olurdu. Ona görə həyət yanı sahələri balacaydı. Bir və ya iki ağac əkərdilər. Bu gördüyünüz ağac isə 350-dən çox yaşlı olan püstə ağacıdır. İndiyənə kimi üzərində bar verir. Bar verir, bəli. Və 1000 ilə yaxın püstə ağacları bar verə bilir. Bu ağacımızın da barı avqust ayında yetişir, yəni yeməli olur. Gələn turistlərimiz də çox sevirlər bu ağacı, dərillər bunun kölgəliyini və dərillər özləri də yeyirlər. Hətta elə olur, elə turist olur ki, heç püstənin harada yetişdiyini bilmir və bizə çox belə maraqla sorur. Aha, mən birinci dəfədir görürəm ki, püstə ağacda yetişir. Yəni belə qonaqlarımıza da rast gələ bilirik. Bəs bu ağacın üstündəki bu sarğılar nədir?
Bu ağacı biz özümüz sarmışıq. Siz bilirsiniz ki, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunun qurama layihəsi var. Bu qurama layihəsi çərçivəsində biz festivallar keçiririk. Ümumiyyətlə, belə deyim, bu ildə ilk beynəlxalq qurama festivalı keçirildi. Ümumiyyətlə, 2020-ci ildən etibarən Qala kəndində qurama mərkəzi yaradıldı. 7 kənd sakini qadın bu mərkəzdə qurama tikməyə başladılar və bu sənətə ikinci nəfəs verildi. İkinci dəfə belə deyim, daha da geniş yayılmağa başladı. Hal-hazırda da indi festivalımız davam edir. Ona görə də biz bu ağacımızı bəziyirik. Gələn ziyarətçilərə, qonaqlara da qurama sənəti haqqında məlumat veririk. Çünki bilirsiniz, ümumiyyətlə qurama sıfır tullantı və ekologiyanın dostu olan bir məhsuldur. Ümumiyyətlə, parça qalıqlarından gözəl bir əl işləri yaradılır və evlərin bəzədilməsində istifadə olunur. Biz hal-hazırda Duluzçunun evinə də girəcəyik. Orada da görəcəksiniz ki, qədim zamanlarda xanımlarımız necə taxça pərdələri, ləmə pərdələri, kürsü üstünü hazırlayıb bəzəyirdilər. Ziyarətçilərin əksəriyyəti yerli cəmaatdır, yoxsa xaricilərdir? Həm yerli cəmaat gəlir, yerli tamaşaçılarımız da var, həm xarici ziyarətçilərimiz də çox böyük maraq göstərir. Day, neçə ildir dəvə işinə baxırsınız? 20 ildir. Çətindir ümumiyyətlə? Yox, heç bir çətinlik yoxdur. Burada böyüyüblər. Bəs sonra bunların aqibəti nə olur, axırı nə olur? Axı, yəni belə, indi hələli yəni minilmir. Hə. Prosto, yəni, bitdində uşaqlar gəlirlər, çörək verirlər, ot verirlər, görsən. Həvəslənir, şəkil çəkirlər. Dəvənin əsəbisi var, var sakitir. Var, hissəndirsin, tüpürəblər. Amma 20 ildir mən ona baxıram, hələ bir dəfə mənə narşın eləmir. Narşın eləsi yoxdur. Yoxdur. Burada 60 naatımız var. 60? Mənim. Bu çox maraqlı bir elementdir. Ümumiyyətlə, evlərin yan tərəflərində heyvanlarını bağlamaq üçün yerlər qoyardılar. Görün, necə düşünürdülər, heyvanları bura bağlayardılar, sonra evə daxil olardılar. Belə bura? Kəndirlə ora bağlayırdılar, bəli. İçəri daxil olanda özümü lap 15-ci əsrdə hiss elədim. Divarlar belə adama mən tarixəm deyirdi. Və Duluzçunun evi. Duluzçunun evi. Ümumiyyətlə, bəli, buyurun. Siz buyurun. Çox sağ olun. Ehtiyatlı olun. Evlərin kənara alçaq olardı, amma bunun alçaqlığının səbəbi insanların kiçik boylu olması deyil. Ümumiyyətlə, İçəri girəndə baş əyə girmir. İçəri girəndə, bəli, evin sahibinə hörmət olaraq baş əyirdilər, həm də evin istiliyini içəridə saxlamaq üçün. Bilirsiniz, isitmək evi çox çətin idi qış zamanlarında. Abşeron ərazisində, Abşeron yarımadasında ümumiyyətlə ağaclıq az olduğu üçün odun tapmaq çətin idi və ona görə evin isinməsində belə bir kürsü deyilən bir yerdən istifadə edirdilər. Ora isə bu masanın altında manqal var. Masanın altındakı manqalın içinə köz qoyardılar. Hava soyuq olanda onun ətrafına toplanıb isinirdilər. Çox ayaqlarını kürsü yorğanlı ilə örtərdilər və elə o şəkildə də isinirdilər. Üzərində masa kimi də istifadə olunub yemək yiyərdilər. Adətən yəni isti masa. Yemək də soyulmuş. Ocaq başı deyək. Ocaq başına toplanırdılar. Hal-hazırda gördüyünüz kürsü yorğanı isə qədim olmasa da biz köhnə üslubda bunu hazırlamağa çalışdıq. Bu da qurama sənətidir, milli quramamızdır. Üç bucaq şəklində hazırlanır. Ümumiyyətlə yerdə yatardılar, ayaqlarını kürsüyə doğru, bəli, kürsüyə doğru uzadıb yatırdılar ki, ayaqlarını istidə saxlasınlar, başlarını sərində. Bəli. Divarda gördüyünüz o oyuqlar isə, yerlər isə cümaxatan adlanır. Cümaxatan sözü kökünü cümə və xatun sözlərindən götürüb. Cümə 5-ci gündür, xatun xanım deməkdir. Adətə görə 5-ci gün xanımın cəhizləri gələrdi və onu da cümaxatunlara yığdığına görə sözün kökü də oradan gəlir. Cümə bilirsiniz, müqəddəs gündür müsəlman aləmində, ona görə də 5-ci gün gətirirdilər ki, xeyirli olsun. Və orada toplayalım. Cümə xatun. Cümə xatun. Burada gördüyünüz isə ləmələrdir, ləmə pərdələrimizdir. Və ləmələr nə üçün istifadə olunub desək, bahalı, gözəl əşyalarını saxlamaq üçün rəflərdir ləmələr. Hə, onun da üstünə ləmə atırlar ki, onun üstünə səliqəli olsun, bəzəkli olsun, gözəl olsun, gözəl görsəniz. Bura isə bizim Duluzçu evinin mətbəxidir. Gördüyünüz kimi mətbəxlərimiz də
balaca olub və mətbəxin bir özəlliyi var. Mətbəxdə adətən pəncərə olmazdı. Burada qadınlar çalışdığı üçün qadınlar çöldən içəri görsənməsin deyəni pəncərə olmurdu. Havalandırması isə bacalar vasitəsindəndir. Ona görə də Abşeronun bütün evlərini bacalı evlər, dublalı evlər deyirdilər. Burada bu sualı mən sizə mütləq verməliyəm. Damdabacı haqqında eşitmisiniz? Bəli. Nə olub? Mən uşaqlıqda çox qorxurdum damdabacıdan. O, qorxutmaq üçün istifadə olunan bir qorxuluq mu deyim, ümumiyyətlə uşaqları qorxutmaq üçün olan bir əhvalatdır, rəvayətdir, belə bir şeydir. Amma ümumiyyətlə bacalara dair bağlı bir çox hekayələrimiz var. Bunların saysaq ucu bucağı yoxdur. Məsələn, sizə bizim milli kinolarımızda olan bir fragmenti də deyə bilərik ki, bacadan necə pişik torbada sallayırlar. Məsələn, bacadan niyyətli olan bacadan torba sallayırdı. Ümumiyyətlə, bacadan düşmə eləmədə... Torbada eləmədə, bir şey var sözü oradan gəlir. Bəli. Bir dəfə mənə nənəm demişdi damda bacı sözünü. Sonra başladı izah eləməyə ağlayırdım. Sonra izah eləyir ki, damda baca olar, yəni orada hava çəkmək üçün filan. Amma artıq gec idi. İnanırdım ki, o var. Siz damda bacanı oradan düşən bir qorxulu bir şey kimi nəzər edin. Məsələn, biz də elə anlayırıq. Amma damda baca gördüyünüz bu bacalardır. Heç də qorxulu deyil. Qətiyyən. Uşaqlıq travmamı sağaltdınız indi siz məni. Biz bu ev bərpa olunub, biz digər evə də keçəndə siz bunu daha belə deyim, göstərişli görə biləcəksiniz. Tacirin evində inşallah ki, orada çox maraqlı görüntülər gedək, olacaq. Gedək. Xanım, yorulmuyorsunuz. Deyim ki, burada mən bir daş tapdım. O daş elə belə daş deyildi. O məşhur filmin statının daşı idi. İsrafilin elçi daşı deyilən həmən o daş. Bax, elçi daşı budur. Daha sonra isə mənim üçün maraqlı olan digər məkana və deyərdim, ən sevilən məkanıma daxil oldum. Bu, toy otağıdır. Elçi daşında oturduq, indi gedək toy evinə. Toy evinə gedək. Gördüyünüz bu toy evi 19-cu əsrə aid edilir və toy evlərini adətən xalçalarla, kilimlərlə bəzəyirdilər. Çünki xalça, bilirsiniz, zənginliyin göstəricisidir. Xalçanın nə qədər çox olması bir o qədər zəngin olmasından xəbər verir. Adətən yerdə əyləşərdilər, yerdə oturardılar və toyları bir neçə gün qeyd edirdilər. Yəni, 3 gün, 3 gecə. 3 gün, 3 gecə də deyə bilərik. Ondan artıq günlər də qeyd olunan toylar olub. Ümumiyyətlə, toylar kişi toyu, qadın toyundan ayrı olardı və ayrı-ayrı günlərdə də qeyd olunardı. Gördüyünüz bu məkan... Yəni, qonaqlar gəlir burada əyləşir və... Toy davam eləyir, musiqiçilər, yemək içmək. Bəli, bəli, yemək içmək. Hamısı bu məkanda olurdu və adətən gördüyünüz kimi, bax, bu məkanda tax şəklindədir. Ümumiyyətlə, Abşeronda bütün evlər, bütün tikililər tax şəklində tikilərdi. Taxta olmadığı üçün, meşəli olmadığı üçün evlərin və tikililərin tikintisində daşdan istifadə edirdilər. Tax şəklində tikərdilər, açar daşı deyilən bir daş olur. Deyilənə görə o daşı tapıb çəksəz bütün bina uçar. Və damın üzərini də mütləq gillə örtürdülər ki, içərisi sərin qalsın. Bəs rəqslər yoxsa vaxtı toylarda oynamırdılar? Niyə oynamırdılar? O da burada baş verirdi. Hamısı bu məkanlarda baş verirdi. Sadəcə toy, belə deyim, hamı gəlirdi, iştirak edirdi, gedirdi deyənə bu məkan kifayət edirdi. Həm də nəzərə alsaq ki, bu kəndə nəzərdə tutulmuş bir toy evidir. Ona görə də bu, bizə balaca görsənə bilər. Çünki biz alışıqıq, öyrəşmişik böyük toy şarkı. 600 nəfəri sütunsuz ala. Şadlıq saraylarına, amma onlar üçün kifayət edirdi. Və nəhayət, həmin an gəlib çatdı. Daha əvvəl diqqətlə qulaq asmağım haqqında sizə məlumat vermişdim. Gəlirəm səbəbə. Aldığım məlumatları turistlərə, onlar da olmasa özümüzünkilərə çatdıracam. Bu məndə alınacaq ya yox, bunu birazdan biləcəyik. Açığını deyim, biraz həyəcanlıyam. Görəsən necə olacaq? Kimsə gəlsin deyə səbirsiz idim. Adam azlığından əziyyət çəkirdim. Haşiyədən kənara çıxıb qeyd eləyəcəm ki, istirahət günlərinizi müasir mollardan əlavə bax belə tarixi yerlərə də uşaqlarınızı gətirməklə keçirdə bilərsiniz. Tariximiz dəyərimizdir. Həm də tapşırıq vermişdim ki, kameralar məndən uzaq dayansınlar ki, heç kəs bizim çəkiliş heyəti olduğumuzu bilməsin. A теперь я предлагаю вам пройти в ту часть. Давайте пройдём. А здесь свадебный дом. Да. Тойхана.
Onlara oradan buradan yadımda olanları söylədim. Onlar da sağ olsunlar. Ya hörmət əlaməti olaraq, ya da həqiqətən də düz başa saldım deyə məni bu işdə dəstəklədilər. Artıq rahatam, əlavə işim var. Elə bələdçi xanımı axtarırdım ki, söhbətimizi davam edək. Gördüm ki, o da xarici turistlərə məkanı tanıdır. Dedim, mən də buranı biraz tək gəzim. Qədim tarixdən danışırıqsa, demək, həmən o qədim tarixdə yaşayan insanlar da olub. O insanlar olubsa, demək, onların evləri də olub. Düzdür, bu 5000 illik ərazidə bir o qədər də çox ev qalmayıb, amma bir neçəsi hələ də vaxtımıza kimi gəlib çatıb. Amma 20 il mən ona baxıram, hələ bir dəfə mənə narkın eləmir. Bu mənzərəni görmək üçün bu qədər pilləkanı çıxmağa dəyərdi. Uşaq suyu bıraxandan sonra bəyək bu ölü göl kimi qalıb. Burada 60 naatımız var. 60? Bəli. Qədim qala kəndindən danışırıqsa, onda mütləq o vaxtın nəqliyyat növündən də danışmalıyıq. Öyrəşdiyimiz kimi, o vaxtı burada atlardan yox, dəvələrdən istifadə edirdilər uzaq məsafələr üçün. Hal-hazırda da dəvələr burada qorunur, saxlanılır və bəslənir. Day, neçə ildir dəvə işinə baxırsınız? 20 ildir. Çətindir ümumiyyətlə? Yox, heç bir çətinlik yoxdur. Yəni, beləsi, eləsi var burada. Sütü olmayıb, sosqeyni saxlamışam, böyüdmüşəm. Hə. Sonra əlgənib, bunlar burada, hamısı burada anadan olub. Burada böyüyüblər. Bəs sonra bunların aqibəti nə olur, axırı nə olur? Axı, yəni, belə, indi hələli, yəni, minilməyir. Hə. Burası, yəni, bitdində, uşaqlar gəlirlər, törək verirlər, ot verirlər, görsən, həvəslənir, şəkil çəkirlər. Var dəvənin əsəbisi, var sakiti? Var, dişdən düşsün, tüfrəblər. Amma 20 ildir mən ona baxıram, hələ bir dəfə mənə narşın eləmir. Narşın eləsi yoxdur. Yoxdur. Hansı xüsusiyyəti var dəvənin ki, digər heyvanlara o məxsus deyil, ancaq dəvələrdədir? Misal üçün, nə bilim? Dəvə, nə tərdim, belə zülüm keçdi. Səfərə gedəndə, misal üçün, dəvə 40 gün susuzluğa deyə dözmə var. Canım qurban, Peyğəmbərimizin biri yol gedib, 37 gün yol gedib. Gedib yolda yanıb, çörək yiyəndə, oturub abid eləyəndə, deyib ki, atanım, bu 37 gündür bu heyvan yol gedir. Bu su içmir axı. Öz içdiyik, yəni qabda, kasada da, boşaldar suyu qoyar dəvənin döşünə. Dəvə onu içməz. İnsan susuzluğa dönmür axı. Onu dəvə içməz. Peyğəmbərimiz deyir ki, ay heyvan, niyə içmirsən? Axı, sən 37 gündə susuzsan. Ürəyində fikirləşib ki, canım, mənim yiyən bu susuzluğa dözməz. Ancaq bu üç günü mən dözərəm yenə. Yəni, 40 gün bu heyvan gedib. Yəni, dərrakəsi də var. Var. Bax, onun üstündə var, ha. Onun biri su idi, biri yemi. Bax, o yumura. O mədəyə həzm edir oradan. Suun vaxtında, yemi yiyin vaxtında. Mədəyə həzm edir, ondan olur tox. Amma arıqlayır. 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 Bax belə, yəni. Çox sağ olun da. Sağ olun. Çox belə ney heyvandılar? Skron heyvandılar, belə istəyilidir. Çox sağ olun, işiniz avan da olsun. Sağ olun, Allah köməyiniz olsun. Biraz da orada qalsaydım, dəvələrə qulluq eləyəcəkdim. Otdan samandan nə tapsam? Yaxşı ki, bu an xəbər elədilər ki, xanım bizi dulusçu evində gözləyir. Cəld getdi ora. Görəsən, saxsı nə isə hazırlanacaq, yoxsa yox. Turan xanım, dulusçu həyətinə gəlib dulusçunu görməmək biraz günah olardı məncə. Düz deyirsiniz. Ümumiyyətlə, bunu qeyd etmək istəyərəm ki, bizim ən sevilən məkanlarımızdandır dulusçu həyəti və dulusçuluq sənəti də çox böyük marağı cəlb edir bizim tamaşaçılarımızın. Qala kəndində dulusçuluq çox geniş yayılmışdır, çünki kənddə gil çoxdur. Yəni, yerin altında gil çoxdur və bizim dulusçumuz özü bu gili toplayır, onu özü yuyur, təmizləyir və sonradan isə gördüyünüz kimi gildən qablar düzəldir. Bəs o qablar, o məhsul sonra satışa çıxarılır yoxsa? Hazırda biz bunu interaktiv şəkildə düzəldirik, yəni nümayiş üçün eləyirik, amma gələcəkdə bu da nəzərdə tutulur.
Yəni, bir sənaye həcmində. Çünki sənaye həcmində niyə indi hal-hazırda eləmirik? Görürsünüz, bizim dulusçu çarxımız qədim üslubdan istifadə edirik, ayaq çarxıdır. İndi bunun daha müasirləri var, elektronik olanları var. Amma biz bunu etnografik muzey olduğumuz üçün olduğu kimi göstərməyi tərcih edirik. Daha sonrasında bunlar sobada bişirilməlidir. Biz sobanın bişirilməsini də təndirdə bişiririk. Yəni, lap necə olubsa, qayda qanunla, dədə-baba qaydası ilə göstəririk. Yorulmayasınız, Cəfər. Çox sağ olun. Biz gedirik indi. İndi isə biz gedirik digər abidəmiz olan tacir evinə. Tacir evinə. Cəmaat da burada heyvan sulayırmış, palaz, xalça yığırmış. Sonra bu su şorlaşandan sonra burada başlayıblar duz çıxartmağa. Duz çıxartırlar, öz ehtiyaclarını ödəyiblər. Sonradır ki, lazım olanda aparıb satıblar, eləyiblər. İndi bu şorun suyundan nəyəsə istifadə edirlər? Heç nə, ölü su, şordur, heç nə var elə. Tural bəy, biz sizi ilə tacirin, dulusçunun evində olduq, oranın mətbəxindən danışdıq. Bura isə tacirin mətbəxidir. Gördüyünüz kimi yenə də mətbəximiz eyni şəkildə pəncərəsiz və bacalıdır. Buradakı bacalar orijinal bacalardır, 19-cu əsrə aid edilir və sizin odamda baca dediyiniz məsbəx bunlardır. Ümumiyyətlə, Abşeron evlərinin quruluşu hər zaman eyni olub. Bacalı evlər, dublalı evlər deyirdilər və xüsusi bir özəlliyi də ondan ibarət olub ki, gördüyünüz kimi evin künç hissəsində, mətbəxin künç hissəsində suaxan adlanan yer olurdu. Suaxan nə deməkdir? Nədir bura? Çox maraqlı bir yerdir. Hər zaman qapı tərəfindən inşa edilən bir künçdür və bunun qabağını hər zaman kilimlə örtərdilər və burada havalar isti olduğu üçün xanımlarımız burada yemək bişirəndə tərliyirdilər və yaxud da ki, dəstəmazı almaq üçün bura girib yunurdular. Yunmaq üçün olan bir yer. Və qapı tərəfində olur ki, qapıdan girən birdən görər. Birdən görməsin, qəfil girən görməsin deyənə bax bu şəkildə istifadə olunan bir yerlərdir. Gördünüz, təmizliyi bizdə açandan var. Ümumiyyətlə, qala kəndində 3 hamam mövcuddur. Xüsusi hamam günləri var idi ki, hara köhnə vaxtlarda, qədim zamanlarda insanlar kişi və qadın günləri var idi. Gedirdilər hamamlanmağa. Burada isə sadəcə yunmaq məqsədində istifadə olunan yerdir. İndi biz qalxırıq tacirin evinə. Mətbəxlə bitirdik. Buyurun. Gördüyünüz kimi, Tural bəy. Tacirin evi adına layiqdir. Ümumiyyətlə, Abşeron evlərində 19-cu əsrdə ticarətlə məşğul olduğuna görə tacir demək ki, xaricdən taxta gətirib evinin bəzədilməsində də istifadə edirdi. Yəni, imkanlı olmağını bununla göstərirdi. Bəli. Və tacir evinin artıq cuma xatanlarında da qapıları var, taxtadan işləməsi mövcuddur. Divarın daxilində şkaflar. 19-cu əsrdə artıq bizim evlərimizdə divar içi dolablarımız mövcud idi. Mən bəy evinə gəlib çatanda sanki yuxularımda gördüyüm həmin o anı bir də yaşadım. Anladım ki, gördüyüm yuxu elə burada idi. Elə buranın panoramasından baxarkən yadıma saldım ki, qala kəndinin qalasını görmüşdüm. Bir də ayıldım ki, artıq qalaya yaxınlaşıram. Mən elə bilirdim ki, qala kəndinin adı məsələ bu qala ilə bağlıdır. Dedilər ki, yox. Kəndin adı başqa mənşəlidir. Amma istənilən halda qala kəndinə gəlib bu qalaya qalxmasaydım, olmazdım. Mən qalaya qalxıram, siz isə tarixi öyrənmək. İçəri daxil olanda gördüm ki, dairəvi və çox pilləli pilləkan məni gözləyir. Pilləkanların çox olması məni biraz yorurdu, amma məqsədim var idi, zirviyə çatmaq. Təki həmişə zirvələrdə olaq. Bunu sosial şəbəkələrdə desəydim, bəlkə də trendə düşərdim. Bu mənzərəni görmək üçün bu qədər pilləkanı çıxmağa dəyərdi. Aytən xanım, bu qala haqqında bizə qısa da olsa məlumat verin. Tarixi neçənci əsrdir, nə üçün istifadə olunub? Ümumiyyətlə, Bakı Abşeron yarımadasında 40-a yaxın bu cür qalalar vardır. Hazırda biz dayandığımız qala elə kəndin adı ilə də qala adlanır. 14-15-ci əsrlərə aiddir. Müşahidə və müdafiə məqsədli tikilmişdir.
amma bərpa olunmuşdur. Yəni Bakı qalalarının da oxşar cəhəti odur ki, güllə və dörd tərəfdən divarlarla əhatələnir. Bu da qalaların keçilməzliyini təmin edirdi. Hündürlüyü 14 metrdir və yuxarı qalxıb bütün kəndi müşahidə etmək olur. Özəlliyi, hansısa bir xüsusiyyəti varmı bu qalanın? Misal üçün, yeraltı gedişi varar, yoxdur bu haqda? Qalanın ətrafında iki yeraltı keçid yol aşkarlanmışdır. Və deyilənlərə görə, fərziyyələrə görə, hətta bu yeraltı yollar içəri şəhərə qədər, Qız qalasına qədər gedirdi, uzanırdı və təhlükə zamanı qadınların, uşaqların və kənd əhalisinin kənddən uzaqlaşdırılması üçün istifadə olunurdu. Bəli. Məndən sol tərəfdə gördüyünüz qədim qəbirsan. Biz istədiyik orada daxil olaq, amma buranın işçiləri dedilər ki, məsləhət deyil. Çünki həddindən artıq çox əqrəb və gürcə ilanları var. Bizim də təhlükəsizliyimiz hər şeydən üstündür. Buranın hündürlüyündən bütün kəndi görə bilirdim. Bu an gözümə bir göl sataşdı. Göl nə göldü, məlumatlandım. Dedilər ki, Duzlu göl adlanır. Əslində, bu Duzlu gölün başqa yerdə olduğunu bilirdim. Sonra dedilər ki, bu göl o göl deyil. Tarixçəsinin maraqlı olduğunu söylədilər. Mən də yollandım ora, amma bir şərtlə ki, mütləq bura qayıdacağım. Və bu gölə yaxın ərazidə bir hamam da tikilibmiş qədim vaxtlarda. Və bu göldən o hamama su çəkilibmiş, çünki bu su çox xeyirli olub. Amma indi hal-hazırda o hamamdan nə qalıq qalıb, nə bir şey. Təəssüf. Dəyə bu gölə şor deyirlər qalalılar. Bilirsiniz, qabaq bura nöhür olub. Bura su yığılırmış. Cəmaat da burada heyvan sulayırmış, palaz, xalça yığırmış. Sonra bu su şorlaşandan sonra burada başlayıblar duz çıxartmağa. Duz çıxartıblar, öz ehtiyaclarını ödəyiblər. Sonra da ki, lazım olanda aparıb satıblar, şey eləyiblər. Orada gördük, iki körpü var idi. Mənim yadıma gəlir, öz yaşımı. Biri o yandıdı, biri bu yandıdı. Bu körpü ilə o tərəfdə Bəkən bər dirdilər orada, alman olub, onun devabı onları çənləri qalıb orada. Orada binalar vardı, onun ofisi olub. Ora gedib gəlir. Neft işinə baxırmış o almanlar, yoxsa? Burada neft şirkətləri olub onların. Bəkən bər urdu. Bəkən bər olardı yəni ki? Ha, Bəkən bər, elə bir şey, onların binaları vardı, onların ofisləri olub orada. Oranı sonra söhkdirdik, orada Rus millətindən yaşayanlar vardı, ləzgilər vardı, tatarlar vardı. Sonra Mərdəkanda onlar üçün ev tikdilər, onları hamısı köçürtdülər. Söküldü, dağıldı. O körpülər bəs niyə söküldü? Körpülər suyun altında qaldı, su bu qədər döydü. Net quyularına çıxan su ki, bıraxdılar, bu körpülər qaldı. Hərdən su vurmurdular. Bir-biri, iki körpülə qalırdı üzdə. İki körpü vardı orada. İndi bu şorun suyundan nəyəsə istifadə edirlər? Heç nə, ölü su, şordur, heç nə mələ gəlir. Bəs duz yığmaq olur heç olmasa? Duz getdi daha ucaq. Duz da getdi, su da. Su da getdi üstündə. Təəssüf. O tərəfdə ancaq, o tərəf keçəndə mənim yadım yəyir, biz uşaq vaxtı duz çıxartmağa gedirdik yerin altında. İri-iri, parça-parça duzlar çıxarılırdı. O tərəfdə duzxana vardı, özü yaxşı duzu idi, şoruba qoymağa azada bələcək. Deyilənə görə burada duz dəyirmanı da olub, o mənim yadıma gəlmir. Duz dəyirmanı da, o da itib batıb gedib. Bu suyu bıraxandan sonra dəyiş, o ölü göl kimi qalıb. Bildiyim bu qədər. Elə bu gölün abadlaşdırılması, təmizlənilməsi layihəsini də öz üzərinə Heydər Əliyev fondu götürüb. İndi təmizlənir, neft tullantıları buradan kənarlaşdırılır və ətrafında yaşıllıq və park salınmağa başlanılıb. Və adəti üzrə Bakı gündəliyində Bakı kəndlərini gəzirsə və mən at görürəmsə, mütləq onlara yaxınlaşmalıyam. Danışın bizə bu atlar haqqında, bu atçılıq haqqında. Atçılıq belə deyək də, tarixi çox böyükdür Azərbaycanda. Məsələn, biz başlayalım ki, Qarabağ dilboz atları ilə. İndi ərəb atlarımız da var, ingilis atlarımız da var. Sonra alman atlarımız var, siz üst gedək görsədim sizə. Keçəcək indi ora. Çətinlik çəkmirsiniz bu atlara baxmağına? Yox, yəni çətinlik var, bir o qədər yox da. Yəni, bilən üçün çətin deyil, bilməyən üçün, amma belə deyək, ölümdür. Əziyyəti çoxdur. Əziyyət çoxdur. Neçə ildir bu işlə məşğulsun? Mən 98-dən.
bu işte məşğul. Bu atları yetişdirirsiniz, sonra burada onlar harda istifadə olunur? Yarış yerimiz var Binə Zıdırında, orada aparı yarışa. Məsələn, utduğumuz kuboklar, Qarabağ kuboku var, Şuşa kuboku var, yəni derbimiz var, yəni Azərbaycan derbisi. Mala derbimiz var, yəni hamısını udmuşuq biz bu atlarla. Neçə atınız var burada? Burada 60 atımız var. 60? Bəli. Keçək onda bir dənə, onlara da bir nəzər salaq. Ən sevdiyiniz at hansıdır? Var ən sevimli atınız? Ən sevdiyim at, yox, atları bir-birindən ayırmaram axı. Yəni ayırsan belə deyə də adamın gözündən düşür at. Yəni bir dənə ata baxanda gəlir eyni baxasan ki, eyni gözə görəsən atı. Yəni belə deyə, yaxşı ata baxırsan pis at qalır, amma yaxşı at xassalanır, pis at heç olmur. Ona görə eyni baxasan ata baxanda. Gəlin indi siz bura. Bax bu bizim ərəb atımız Show Class-dır. Evet, bağışlayayım, biraz çimiyib, əslində rəngi ağdır. Hə, eybi yoxdur. Bu Show Class ərəbdir. Hamısı sizi tanıyır, hamısı sizi sevir. Bu da Show Class ərəbdir. İndi çim bilmişəm, uzanıb, çirk olub biraz. Bəs deyirlər, at uzanmamalıdır axı. Yox, biz necə, məsələn, çiməndə necə ünlə ki, bu it çiməndən sonra süzəməyə bağışlayın, hə? Boşun soğur quma, ora, bura qurumaqsın, heyvan, atlar dəyilir. Bu da Show Class-dır, o birinci atın balasıdır. Ata odur, ana başqa. 3 yaşı var. Bu getdiyizə rəngi ağarızı. Deyəsən, biraz inciyib. Yox, bu deyir, dilbozdur. Azərbaycan məşhur atlarından, Qarabağ dilboz atları var. Gəl. Gəl, gülüm, gəl. Gəl, gəl, gəl. Bu dilboz atıdır. Bəs qiymət haqqında bizə məlumat verə bilərsiniz mi? Qiymət haqqında, məsələn, belə deyək də, Qarabağ atları dayçılığından başlayır. 4000, 5000, 10000, 15000, məsələn, böyük atlar gəlir 45000, 50000 və təmiz Qarabağ atları. Ən bahalı atınız? Ən bahalı atımız, yəni, belə deyək, burada hamısı bir-birindən bahadır. Burad, yaxşı. İndi isə zamandır geri qayıtmağa. Amma maraqlıdır ki, bəs bayaq bilet alıb çıxdıq. Görəsən, eyni biletlə bizi içəri buraxacaqlar və cavab bəlli oldu. Bu bilet bir gün ərzində keçərlidir. Biz doyunca buraları gəzdik, bütün tarixi yerlərdə olduq. Gözəl idi. Gözəl sözü belə bura azdı. Möhtəşəm idi. Məncə siz də ailənizlə, sevdiklərinizlə bura mütləq heç olmasa bir dəfə gəlin. Qala kəndini gəzdik, tarixinlə tanış olduq, qoruğunu sevdik və fürsətdən istifadə edib bu tarixi abidələr və məkanları qoruyub saxlayanlara öz təşəkkürümüzü bildiririk. Siz Bakı gündəliyinə baxırdınız.